Məndən ən çox soruşulan məhsullardan biri də təndir üçün olan spirallar idi. Hansı ki, bu saçı ilə olan təndirləri qızdırmaq üçün belə spirallardan istifadə olunur. Bəzi yerlərdə odun yandırmağa icazə olmur, qaz yandırmağa icazə olmur, yəni icazə almaq çox çətin olur. Saxsı təndirləri o zaman belə spiralla qızdırırlar. Çox keyfiyyətli məhsullardır, yəni belə bir də təndirin quraşdırıldığı zaman bir ədəd istifadə olunmur. Yəni bu bir paçka gedir. Normalda təndirin içərisinə bundan iki ədəd istifadə olunur. Yəni iki paçka istifadə olunur. Bunun belə bir ədədinin qiyməti 40 manatdır. Yəni normalda bir təndirə 2 dənə gedir, yəni 80 manat belə ümumi yəni məbləğ tutur. Sizə də bu məhsullar lazımsa mağazamız Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman yolun sağında Saray MTK yaşayış kompleksi var. MTK-nın sonuncu binası bitən kimi yolun sağında Sarayın Taxta Bazarıda həmin bazarın içərisində fəaliyyət göstərir. Olar ki, bəzi müştərilərə məsafə uzaq gələ bilər, vaxtla bağlı gəlməkdə çətinlik çəkərlər. WhatsApp nömrəmizi yazsınlar, sifariş versinlər. Bakı ərazisinə, hardasa 30-35-ə yaxın Bakı ərazisində fərqli-fərqli yerlərdə, fərqli-fərqli ünvanlarda karqonun filialları var ki, sizə yaxın olan filialı seçirsiniz. Cəmi 3 manata Bakı ərazisinə çatdırılma edə bilirik. Əksər rayonlara isə cəmi 4 manata, yəni əksər rayonlarda da demək olar ki, karqonun filialı var. Həmin filiallara çox ucuz qiymətə çatdırılma edə bilirik. Yenə kimlər ki də gəlmək istəyir, buyurub gəlib mağazamızda bu məhsulları əldə edə bilərlər. Mağazamıza təndir aid yenə də belə kabab bişirmək üçün təndir səbətləri paslanmaz metaldan, həmçinin belə kirpi aksesuarları var. Təndirə aid təndir qapaqları var, təndirə quraşdırmaq üçün termometrlər var mağazamızda. Əlavə olaraq paslanmaz metaldan çörək çıxardan qarmaq və lapatka var. Bunların qiyməti də çox münasibdir. Cüt formada satılır bunlar. Uc hissələri paslanmaz metaldandır. Belə quşa formada 26 manatdır. Biri ilə çörəyi çıxardırsınız, qarmaqdır, biri də lapatkadır. İkisi bir yerdə 26 manat ayrılıqda satılmır. Kimə bütün məhsullar maraqlıdırsa əlaqə saxlasın. Gəlməkdə çətinlik çəkənlər də sifariş versin. Onlar üçün kargo vasitəsilə çox ucuz qiymətə istədikləri ünvanlara Bakı ərazisində olan kargo filiallarına çatdıraq.